oxuyacağım bu gözəl şeir bizim hörmətli el oğlumuz Nəsib müəllim Nəsib oğlumuzu öz kəndinə həsr edibdir. Təkəlinin bir oğlu, bir aşığı kimi də bu şeiri oxumaq mənim borcumdur. Və Təkəli elinə, Təkəli obasına göz aydınlığı verirəm. Öz kəndimizə belə bir gözəl şeiri həsr etdiyi üçün Nəsib müəllimə də xüsusi təşəkkürümü bildirirəm.